İki üzü paralel müstəvilər üzərində olan, bərabər çoxbucaqlı, qalan üzləri paralelloqram olan çoxüzlüyə prizma deyilir. Həmin çoxbucaqlar prizmanın oturacaqları, paralelloqramları isə onun yan üzləridir. Oturacağın uyğun təpələrini birləşdirən parçalara onun yan tilləri deyilir. Yuxarı oturacağın təpə nöqtəsini götürək, ona uyğun aşağı oturacağın təpə nöqtəsi bu nöqtədir. Həmin nöqtələri birləşdirən parça beşbucaqlı prizmanın yan tillərindən biridir. İxtiyari n bucaqlı prizma üçün təpə nöqtələrinin sayı 2n. Üzlərin sayı n + 2. Tillərin sayı isə 3n-dir. Prizmanın diaqonalı nədir? Bir üzü üzərində olmayan iki təpəni birləşdirən parçaya prizmanın diaqonalı deyilir. Məsələn, yuxarı oturacağam bu təpəsi ilə aşağı oturacağam bu təpəsini birləşdirən parça beşbucaqlı prizmanın diaqonalalarından biridir. Nbucaqlı prizmanın diaqonalalarının sayı n vur n-3 düsturu ilə tapılır. Diaqonal kəsiyinədir. Prizmanın bir üzü üzərində olmayan iki yan tilindən keçən müstəvi ilə kəsiyinə diagonal kəsi deyilir. Məsələn, bir üzü üzərində olmayan ixtiyari iki yan til götürək. Bu yan tillə bu yan til. Onlardan keçən müstəvi kəsi prizmanın diagonal kəsiyidir. Bu hissə prizmanın diagonal kəsi adlanır. İxtiyari nbucaqlı prizmanın diagonal kəsiylərinin sayı N vur N sür 3 bölünsün 2 düsturu ilə tapılır. Prizmalar 3 formada olur: mail, düz və düzgün. Yan tülləri oturacaq müstəvisinə perpendikulyar olan prizmaya düz prizma deyilir. Məsələn, B bəndində olan prizma düz prizmadır. Əks halda, yəni yan tüllər oturacaq müstəvisinə perpendikulyar deyilsə, onda belə prizmaya mail prizma deyilir. A bəndində olan Nümunə mail prizmadır. Oturacağı düzgün çoxbucaqlı olan düz prizmaya isə düzgün prizma deyilir. Məsələn, B bəndində olan prizmanın oturacaqları kvadrat olarsa, onda belə prizmaya düzgün prizma deyə bilərik. Düz prizmanın diaqonal kəsişləri düzbucaqlıdır, mail prizmanın isə diaqonal kəsişləri paralelogramdır. Prizmanın tam səthinin sahəsi bu formada tapılır. Yan səthinin sahəsi üzərinə gəl oturacaqların sahəsi. Oturacaqlar bərabər çoxbucaqlılar olduqları üçün 2 vur s oturacaq yaza bilərik. Düz nbucaqlı prizmanın yan səthinin sahəsini müəyyən edək. Bunun üçün şəkildə olan düz beşbucaqlı prizmadan istifadə edə bilərik. Hündürlüklər bir-birinə bərabərdir. Birinə h desək digərlər də h olur. Oturacaqları isə çoxbucaqlılardır. Onun tərəflərinə A1, A2, A3 və sair A5 deyə bilərik. Bu zaman yan səthin sahəsini tapaq. Düz prizma olduğu üçün yanda olan bu fiqurlar düzbucaqlardır. İlk düzbucaqlının sahəsi olur, hündürlük vur A1, digəri hündürlük vur A2 və sair sonuncu olur hündürlük vur a5 Hündürlüyü mötərizə xaricinə çıxarsaq olur a1 üzərinə gəl a2 və s. a5 Mötərizə daxil idi ifadə bizə həmin çoxbucaqlının perimetrini verir. Deməli bu şəkildə yazmaq olar. Hündürlük vur oturacağın perimetri. Burdan deyə bilərik ki, ixtiyari düz prizmanın yan səthinin sahəsi hündürlüyü ilə oturacağının perimetri hasilinə bərabərdir. Mail prizmanın yan səthinin sahəsini hesablayaq. Bunun üçün mail prizmanın perpendikulyar kəsiyini çəkməliyik. Şəkildə üçbucaqlı mail prizma təsvir olunmuşdur. Onun perpendikulyar kəsi MQN üçbucağıdır. Perpendikulyar kəsi nədir? Mail prizmanın yan tilinə perpendikulyar müstəvi ilə kəsinə onun perpendikulyar kəsi deyilir. Başqa sözlə, perpendikulyar kəsi həmin mail prizmanın bütün tillərinə perpendikulyardır. Mail prizmanın yan səthinin sahəsi onun perpendikulyar kəsiinin perimetri ilə, yəni MQN üçbucağının perimetri ilə yan tilinin hasilinə bərabərdir. Mail prizmanın həcmi isə onun perpendikulyar kəsiyinin sahəsi ilə kilinin hasilinə bərabərdir. Paralelipiped. Oturacağı paralelogram olan prizmaya paralelipiped deyilir. Paralelipipedlər düz və mail olur. A-da olan mail, B-də olan isə düz paralelipipeddir. Paralelipipedin qarşı üzləri paralel və bərabərdir və paralelipipedin diaqonaları bir nöqtədə kəsişir, bu nöqtədə yarıya bölünürlər. Oturacağı düzbucaqlı olan düz paralelipipedə düzbucaqlı paralelipiped deyilir. Düzbucaqlı paralelipipedin 12 tili var və bir təpədən çıxan tillərə onun ölçüləri deyilir. Bu ölçülər eni, uzunluğu və hündürlüyüdür. Şəkildə A paralelpipedin eni B uzunluğu, C isə hündürlüyüdür. Paralelpipedin diaqonalını çəksək, bu zaman onun diaqonalı C hündürlüyüdür. Bura 90 dərəcə oturacaq da düzbucaqlıdı, bura da 90 dərəcədir. Onda aşağıda çəkdiyimiz diaqonal oturacağın diaqonalıdır. Düzbucaqlı olduğu üçün Pifaqor teoreminə əsasən diaqonal olur kök altında a kvadrat + b kvadrat. Bu tərəfdə c-dir. Onda bura da 90 dərəcə olduğu üçün bu üçbucağa da Pifaqor teoremini tətbiq etsək, diaqonalın kvadratı bərabər olur c kvadrat + kök altında a kvadrat + b kvadrat. Yəni a kvadrat + b kvadrat. Burdan belə bir teorem alındı. Düzbucaqlı paralelpipedin diaqonalının kvadratı Onun bir təpədən çıxan tillərinin kvadratları cəminə bərabərdir. Düzbucaqlı paralelpipedin yan səthinin, tam səthinin və həcminin ölçülərindən aslı olaraq düsturlarını yazaq. Yan səthinin sahəsi. Qarşı üzlər bir-birinə bərabər olduğu üçün onların sahələri də bir-birinə bərabərdir. Bu, qarşı üzün sahəsi olur. C vur B. Ondan 2 ədəddir. Yan üzün sahəsi də olur 2 vur a c. Burdan 2 c-ni mötərizə xaricinə çıxarsaq olur a üstə gəl b. Deməli, düzbucaqlı paralelepipedin yan səthinin sahəsi bu düsturla tapılır. Tam səthinin sahəsi. Bu zaman oturacaqların sahələri cəmlini də üzərinə əlavə edirik. 2 cb üzerinə gəl 2 AC üzərinə gəl oturacaqlar. Oturacaqlar da bir-birinə bərabərdir. A vur B-dir. 2 vur AB. Burdan 2-ni mötərizə xaricinə çıxarsaq olur CB üzərinə gəl AC üzərinə gəl AB. Həcmi. Həcmi ölçüləri hasilidir. Yəni A vur B vur C Ölçüləri bərabər olan düzbucaqlı paralelepipedə kub deyilir. Başqa sözlə kubun bütün tülləri bir-birinə bərabərdir. Kubun yan səthinin və tam səthinin sahəsini tapaq. Kubun bütün tülləri bir-birinə bərabərdir. Yanlarda 4 ədəd kvadrat var və kvadratın tərəfi a-dır. Kvadratın sahəsi a kvadrat olduğu üçün 4 vur 4 ədəd həmin kvadratların sahəsi Deməli, kubun yan səthinin sahəsi olur 4a kvadrat. Tam səthinin sahəsini tapan zaman oturacağıda və üstə olan kvadratların sahələrini də əlavə etməliyik. Onlar da kvadratdır, 2 vur a kvadrat. Deməli, tam səthinin sahəsi olur 6a kvadrat. Düzbucaqlı paralelepipedin həcmi a vur b vur c idi. Yəni ölçülərin hasilidir. Kubun ölçüləri hər biri a-ya bərabər olduğu üçün a vur a vur a yaza bilərik. O da bərabərdir a-nın kubuna. Diqanalı. Yenə eyni qayda ilə oturacağın diqanalını və kubun öz diqanalını çəksək, bura 90 dərəcədir. Bu düzbucaqlı üçbucağa Pifaqor teoremini tətbiq etsək, onda kubun diaqonalını tapırıq a kök altında 3